Bugün İranda yaşayan milyonlarla Azərbaycanlı şovinist Fars siyasətindən əziyyət çəkir. Güneyli soydaşlarımızın itkin düşməsi, həbs edilməsi və edama məhkum edilməsi, zorakılıq və amansız rəftara məruz qalması bunun bariz nümunəsidir. Tehran hakimiyyəti Azərbaycan məktəblərinin açılmasına imkan vermir. Soydaşlarımızın öz ana dilini, tarixini öyrənməsinə hər vəclə mani olur. Güney Azərbaycan Milli Hərəkatına mənsub onlarca fəal bugün Tehran rejiminin həbsxanalarında məhbusdurlar və çox ağır vəziyyətdədirlər. Hamısı ictimai xadimdilər, mədəni fəaldılar. Yəni bu Azərbaycana qarşı Tehran rejiminin təzyiqçi və düşməncə siyasətlərinə son qoyması, maddi və mənəvi qaynaqlarımızın Tehran tərəfindən talan edilməsinə son qoyulmasını istəyən Tehran rejiminin siyasətlərinə qarşı çıxan sivil, mədəni, dinç, ictimai xadimlər bugün Tehran rejiminin həbsxanasındadırlar. Ancaq bunlar hamısı əks şəkildə əslində sonuç göstərir və Güney Azərbaycan Milli Hərəkəti daha da iradəli bir şəkildə yoluna davam edir. Qeyd edək ki, Molla rejimi tərəfindən Güney Azərbaycanın görkəmli alimi Əhməd Rıza Cəlalinin edama məhkum olunması, Azərbaycan yazıçısı və şairi Yaqub Əhmədvəndi və Azərbaycanlı rejissor Cəfər Pənahinin həbsi, siyasi fəal Abbas Lisaninin Tehran zindanında işgəncələrə məruz qalması və digər bu kimi nümunələr İran hakimiyyətinin Güney Azərbaycanlılara qarşı amansız rəftarının göstəricisidir. Yəni azərbaycanlılara nifrət İran hökumətinin şuurunda o qədər dərin kök salıb ki, bunu təsdiq etməkdən heç cür çəkinmirlər. Bugün biz artıq 64-cü gününü yaşayırıq azadlıq mübarizəsinin. Bu müddət ərzində Təbrizdə 2000 siyasi fəal, yəni bizim etirazçımız həbs olunub. Onların taleyi ilə bağlı heç bir məlumat yoxdur. Bugün Urmu və Ərdəbil şəhərlərində də həbs olunanların sayı Təbrizdən demək olar ki, elə 2000 civarındadır. Dünən çox üzücü bir xəbər aldım. Təbrizdə 6 bizim etirazçımız, etirazçı gənc qətlə yetirilib Sipah tərəfindən və qətlə yetirilənlər belə gizli olunan Vadi məzarlığı var Təbrizdə, orada dəfn olunurlar. Bunların şahidləri belə həbs olunur. Düşündüm ki, bunların içərisində ən fəalının birinin simasında mən İran səfirliyi qarşısında müraciət etməliyəm və oradakı soydaşlarımıza azadlıq tələb etməliyəm. Güneydəki soydaşlarımız öz milli ruhlarını, əqidələrini hər şeyə rəğmən qoruyub saxlamağı bacarıblar. Fars rejimi də yaxşı bilir ki, onun zülmü altında inləyən Güney Azərbaycanlıların intiqamı ağır olacaq. Bir sözlə, Güneyli həmvətənlərimiz İran rejiminə qarşı mübarizəni davam etdirərək öz müqəddəratını mütləq təyin edəcəklər.